Hal-hazırda klinikanın açılması, açılışı münasibətilə hədiyyə var Azad Gülüşdən. İmplant eləyən bütün pasientlərə diş ağarması ödənişsiz hədiyyə olaraq olacaq. Odur ki, əgər siz implant eləməyi düşünürsünüzsə, Roman doktora müraciət edin. Yəni, biz bu haqda bugün danışacaq. Gəlin öncə Maysir stomatologiyada yenilərdən danışaq. Hansı yenilər var? Hansıları sizin klinikada tətbiq olunur? Demək olar, bütün sahələrdə gedən inkişaf bizim sahədə də özünü göstərib. Bizdə də stomatologiya xidmətləri çox dəyişib, çox inkişaf edib, çox da müasirləşib. Və demək olar ki, bizim ölkədə göstərilən xidmətlər heç də xarici ölkələrdən geri qalmır və heç düşünmürəm ki, kimsə gedib bizdə bu xidmətləri görəndən sonra hansısa əlavə xərc çəkib, hansısa ölkədə öz dişlərini düzəltdirib, hər hansı bir digər bir xidmətlər alınsın. Müasir xidmətlər çoxdur. Əvvəl keçmişə nəzər salsaq, insanlar yaxınlaşırdılar sadəcə ağrı olan zaman və yaxud hansısa bir narahatçılıq olan zaman həkimə yaxınlaşırdılarsa, indi artıq bunu dərk ediblər ki, diş nəinki çeynəmədə rol oynayır, funksiyaları çoxdur. Yəni, estetikada, gözəllikdə dişin böyük üstünlüyü var. Ən əsası gülümsəmək üçün dişin böyük üstünlüyü var. Ona görə də, yəni, müasir stomatologiyada əsas tendensiya estetikada inkişaf eləyib. Yəni, dişləri düzəltməklə iş bitmir. Yəni, maksimum buna estetik gözəllik vermək lazımdır ki, bu pasientə həm yaraşsın, həm istədiyi kimi gülə bilsin, istədiyi kimi cəmiyyət arasında özünə güvən hissi yaransın. Ümumiyyətlə, stomatologiyada yeniliklər deyərkən ağlımıza gələn bir neçə prosedurlar var. Biri də implantdır. 21-ci əsrin möcüzəsi deyə bilərəm mən implanta. Hətta Azərbaycanda son bir 7-8 ildir ki, implant artıq tanınır. Amma Roman doktor 10 ildir ki, implant edir. Yəni, bu sahədə çox təcrübəli implantoloqdur. Mən özüm də şəxsən implant eləmək istəyən dinləyicilərimizə Roman doktor məsləhət görüb. Öncə implantın nə olduğunu danışaq, doktor. İmplant nədir? Bilməyənlər üçün nədir implant? Deməli, bilməyənlər üçün demək istəyirəm ki, implant çənə sümüyündə, ağız boşluğunda diş əskiliyi olan nahiyədə çənə sümüyünə yerləşdirilən süni diş köküdür. Yəni, tərifdə məlum olduğu kimi implant ancaq diş əskiliyi olan yerlərdə düzəlir və sümüyə yerləşdirilir. İtirilmiş dişi tam bərpa edir. Demək olar ki, tam onun daşıya biləcəyi funksiyalar öz üzərinə götürülmüş vəziyyətdə bərpa olunur. Eyni zamanda qeyd edelim ki, əgər implantla bağlı sualınız varsa, elə indi efrimizə Ulduz 8-103-ə zəng edərək suallarınızı ünvanlaya bilərsiniz. Doktor, bəs implantı hansı belə deyək, yaşda pasientlər sizə müraciət edə bilərlər, kimləri implant eləyə bilirsiniz və kimləri edə bilmərsiniz? Ümumiyyətlə, implantologiyada ayrıca stomatologiyanın bir bölümü olub və o ayrıca da bir inkişaf prosesini keçib. Yəni, indiki müasir implantlar demək olar ki, əks göstərişlər demək olar sıfıra bərabərdir. Sadəcə olaraq bəzi risk halları var. Yəni, bu riskləri biləndən sonra həkim tədbirli bu işə yanaşır və tam da uğurlu nəticə alır. İmplantlar yaş məhdudiyyəti təxminən götürülür 18-19 yaşdan yuxarı. Sağlamlığı, əgər pasientə o imkanı verirsə, səhətində bir, yəni sağlamlıq baxımında böyük bir problem yoxdursa, hər bir yaşda bu implantı eləmək olar. Əsasən də statistikada görürük ki, gənc nəsildən çox daha çox yaşlı nəsillərə ehtiyac olur. Burada toxunacaq ki, körpünün implantın üstünlüyü nələrdir? Baxda da danışacaq. Qeyd edelim ki, hal-hazırda bizim qonağımız Azad Gülüş Müasir Stomatoloji Klinikasının rəhbəri, eyni zamanda stomatoloq və implantoloq Roman Məhərrəmovdur. Roman doktorla əlaqə saxlamaq istəyirsinizsə, əlaqə nömrəsini səsləndirəcəm. 050-232-32-96. Bir daha xatırladım, 050-232-32-96. Azad Gülüş
stomatoloji klinikası yenicə fəaliyyət göstərib. Zivər bəy Əhmədbəyov 72 ünvanda yerləşir. Nizami metrosu yaxınlığında belə desək, ümumiyyətlə təkcə implantla bağlı yox. Eyni zamanda dişlərin zoom aparatı vasitəsilə ağardılması, estetik plomların qoyulması, vinirlər, qabaqcıl markalı implantların qoyulması, estetik breketlər, zirkon dişlər, yəni bütün stomatoloji prosedurlar Azad Gülür müasir stomatologiya mərkəzində sizin üçün əlbəttə ki fəaliyyət göstərir. Bir də əlaqə nömrələrini xatırladım. 050 232 32 96 və 055 232 32 96. İmplantla bağlı sualınız varsa əgər hal-hazırda efrimizə Uldu 800-cə zəng edərək Roman doktora suallarınızı ünvanlaya bilərsiniz. Və qısa bir aramız var, daha sonra yenidən bərabərik. Birinci şov. Hafta içi 5 gün əsəyə, Hazarın səsi yüzün çəfəndə, Cavir Demur hər səhər, saat 7-dən düz ona qədər. Birinci şov. Sponsorlarımız Dünya Göz, Unibank, Mega Sığorta. Bugün xərci varda sağlam dişlərlə gülüşünüzə azadlıq verəcəksiniz. Stomatologiyanın bütün istiqamətlərində ən müasir texnologiya və yüksək peşəkarlığa əsaslanaraq xidmət göstərən Azad Gülüş Stomatoloji Mərkəzinin rəhbəri həkim stomatoloq Roman Məhərəmov qonağımızdır. Sualınız varsa, Ulduz 803 nömrəsinə zəng edin. Bəli, biz bugün implantdan daha çox danışacağıq. Doktor, alternativ prosedurlarla müqayisədə implantın üstünlüyü nədir? Niyə görə biz qapaq yox, daha sonra körpü yox, implant elətdirək sizə görə? Ümumiyyətlə, implantın üstün cəhətləri deyərdim ki, həddindən artıq çoxdur. Və ümumiyyətlə, ağız boşluğunda düzənilən istənilən bir prosedur, istənilən bir konstruksiyaların içərisində ən uzun ömürlü implant seçilir. İmplant, bayaq söylədiyim kimi, gənc yaşlarda da çoxları müraciət edir və yaşlı nəsildə müraciət edir. Gənc yaşda müraciət edən pasientlərdə müşahidə nəticəsində aydın olur ki, onlarda adətən diş əskili çox da olmur. Yəni, o diş əski az olan nahiyəni bəzən implant olunmasa, alternativ üsul körpə bənzər protezdir. Amma gəlin biz müqayisə ilə, körpə bənzər protez biz düzəltdirmək qərar veririksə, deməli, neynirik? Əgər bir dişi yoxdursa, o bir dişə görə iki dənə yanındakı qonşu dişləri yonulur və körpü düzəldirik. Təbii ki, məlum oldu ki, yonulursa, bu dişin tamlığı itir, sağlamlığına toxunmuş oluruq. Amma implant olunan zaman heç bir dişə toxunmuruq, itirilmiş həmən dişi yenidən öz yerində, yeni bir diş bərpa, lor dildə desək, diş bərpa edirik. Və dişlər də sağlam qalır. Və digər məsələ ondadır ki, körpə bənzə protezlərin altında, körpülərin altındakı düz, yonulmuş dişlərdə müəyyən zamandan sonra başlayır sağlamlığına toxunduğumuz üçün başlayır xarab olmağa və körpə bənzə protezi yenilənmə dövrü gəlib çatır və yeniləndə bəzi hallarda o körpünün sökəndə görürük ki, o artıq yonulan dişlərdə bəzən elə çürüyüb ki, gəlib çəkmək lazım olur. Və deməli, bir dişə görə növbəti bir diş çəkmi də olur. Və bu körpə bənzə protezinin altındakı diş çürümə prosesi getdiyi üçün, artıq yonulduğu üçün, istər-istəmə diş zəif olur. Getdiyi üçün bu körpülər də uzun müddətli olmur. Yəni, maksimum məsəl üçün deyim də, bu da indi fərdə görə dəyişir. Tutaq ki, deyim, 5 ilə 10 il arası. Amma əgər biz 10 ildən sonra yenidən həkmə həmən pasiyə müraciət edibsə, bir problemə görə 10 il ərzində 2 dəfə müraciət edibsə, bir diş itirmişdirsə, artıq ikincini də itiribsə, üçüncünü də itiribsə, amma implantda qoyulandan sonra implantın ömrü də bir neçə 10 illərini ölçür. Yəni bu nəinki 10 il, 20 il, 30 ildən sonra bir də bu prosesə tutaq ki, qayıtmış olursa, deməli bu vaxt uduşu ilə sağlam dişləri toxunmamaqla aydın olur ki, implant daha doğru seçimdir, daha gözəl seçimdir. Hətta onu deyərdim ki, əgər maddi tərəfdən də düşüksə, bugünkü gün tutaq ki, implant, məsəl üçün, müəyyən qədər xərci çox olsa da, biraz çox, bəli, biraz nisbətən çoxdur. Amma biz biraz dərin düşünəndə düşünürük ki, əgər biz, məsəl üçün deyim, 10 il, 15 il ərzində bu problemə görə 3 dəfə pul xərcləyiriksə, bir də var ki, bu pulu xərcləyib, bir də bu
problemə qayıtmırıqsa, təbii ki, nəticə etibarından görürük ki, implant qat-qat ucuz başa gəlir. Yəni, biz bugün xərclədiyimiz pulu düşünməyək. Yəni, biz sizin xərclərinizi azaltmağı düşünürük. Bəli. Bir dəfə implant elətdirmək həm digər dişlərə zərər getirmirik, zədələmirik, yonmuruq onları. Eyni zamanda uzun müddətlidir. Yəni, implanta yaxşı baxsaq, ömür boyu o diş bizimlə olacaq. Gedirim ki, bugün bizim qonağımız Azad Gülüş müasir stomatoloji klinikasının rəhbəri, eyni zamanda təcrübəli stomatoloq və implantoloq Roman Məhərrəmovdur. Sualınız varsa, indi efrimizə canlı-canlı zəng edə bilərsiniz. Uldu 8103 telefon nömrəmiz sizin üçün açıqdır. Əgər doktorla əlaqə saxlamaq istəyirsinizsə, sualınız varsa 050 232 32 96 və 055 232 32 96 nömrələrlə əlaqə saxlaya bilərsiniz. Bir daha xatırladım. 050 232 32 96 və 055 232 32 96. Əgər implant eləməyi düşünürsünüzsə və ağız boşluğunuzda itirilmiş diş varsa, bunu implantla əvəz edin və əlbəttə ki doktor Roman Məhərrəmovun yanına, yəni pasiyenti olun. Çünki 10 ildir artıq həkim təcrübəli stomatoloq, eyni zamanda implantoloqdur. 10 ildir implantoloqdur daha doğrusu. Və hələ də narazı qalan pasiyent olmayıb implantdan. Və bütün çox pasiyentlər, hər kəs razıdırlar. Yəni, ona görə də biz çox ürək rahatlığı ilə implantı sizə məsləhət görürük. İmplantın ağrısı varmı? Bu haqda birazdan danışacaq. Bilirik ki, çox insan bunu ağrılı və uzun prosedur kimi düşünür. Ancaq bu belə deyil. Biz bu haqda birazdan danışacaq. Civarda sağlam dişlərlə gülüşünüzə azadlıq verəcəksiniz. Stomatologiyanın bütün istiqamətlərində ən müasir texnologiya və yüksək peşəkarlığa əsaslanaraq xidmət göstərən Azad Gülüş Stomatoloji Mərkəzinin rəhbəri həkim stomatoloq Roman Məhərrəmov qonağımızdır. Sualınız varsa, Ulduz 8103 nömrəsinə zəng edin. İstəyirəm mən sizə Fortuna şirkəti haqqında danışım. Çünki Fortuna şirkəti artıq 10 ildən çoxdur ki, fəaliyyət göstərən, ev alqı satqısı və hüquqi xidmətlər göstərən şirkətdir və qeyd edim ki, şirkətin rəhbəri eyni zamanda hüquqşünas olan Nofəl Quliyevdir. Fortuna şirkəti həm sizin ev alqı satqınızı, əmlak, icarə, kirayə işlərinizi həll edir, eyni zamanda bütün hüquqi işləri öz öhdəsinə götürür. Hər zaman deyirəm, ev alqı satqısı zamanı hüquqi işlərlə, sənədləşmə işlərlə başınızı boş-boşuna yormayın. Zamanınızı buna sərf etməyin. Müraciət edin Fortuna şirkətinə, onlar sizin əvəzinizə bütün sənədləşmə işlərini həll etsinlər. Və qeyd edim ki, əgər siz elan yerləşdirmək istəyirsinizsə pulsuz, o zaman fortuna.az saytına daxil olaraq pulsuz elanlarınızı yerləşdirə bilərsiniz. Və əlbəttə ki, mövcud olan minlərlə elanı izləyə bilərsiniz. Fortuna şirkəti ilə əlaqə saxlamaq istəyirsinizsə 050 999 1133 və 050 555 1133. Bir daha xatırladım, 050 999 1133. Fortuna Daşınmaz Əmlak və Hüquq Xidmətlər Agentliyi sizə Bakıda və Ümumilikdə Azərbaycanda istənilən daşınmaz əmlakın alqı satqısı və icarəsi sayəsində yüksək keyfiyyətli xidmət təklif edir. Agentlik eyni zamanda sizə xarici ölkələrdəki daşınmaz əmlaklar haqqında da məlumat verə bilərlər. Fortuna Daşınmaz Əmlak və Hüquq Xidmətlər Agentliyi sizə hər zaman yardımcı olacaqlar. 050 555 1133 012 598 3367 050 999 1133 Bəli, xəttdə bir dinləyicimiz var, Natiq bəy xəttdədir. Natiq bəy, hər vaxtınız xeyir. Salam, mələkim. Salam, buyurun Natiq bəy. Bağışlayın, sizi narahat edəyəm. Buyurun, xoşdur. Salam deyirəm. Salam. Xeyir olsun. Hər vaxt xeyir. Doktor, bağışlayın, sizi narahat edəyəm. Buyurun, xoşdur. Doktor, bu zirkon dişlə bağlı sizi narahat edəmişdim. Mən istəyirəm zirkon diş inşallah qoydurum. Mən sadəcə onun ziyanlı təsiri var, yoxdur. Bundan bağlı istəyirdim məsləhət verərsiniz. Bir də mənim üzr istəyirəm, övladımın 5 yaşı var. Allah bunun dişi, Allah sizinkiləri saxlasın. Bunun 5 yaşı var, dişi içəridən deşilib. Deşilib, bu da ağrıyır. Mən bunu demək apardım bir stomatoloji bir klinikanın birinə. Burada dedilər ki, bunun dişini çəkmək olmaz. Dişi yanağı şişmişdi onun. Bəzi dərmanlar yazdılar, onu elədi. Ondan sonra dedilər ki, bunu plomblamaq lazımdır. Bir də bununla bağlı sizdən bir məsləhət eləmək istəyirdim ki, bunu eləmək olar. Yəni, 5 yaşı var uşaqın. Təşəkkür edirəm, Natiq bəy, sualınıza görə. Deməli, Natiq bəy,
Zirkon. Əvvəlcə zirkon haqqında məlumat almaq istədim. Zirkon qapaqlar dişlər üzərinə və yaxud implant üzərinə düzələn el arasında metalsız qapaqlar deyilən qapaqlardır. Bunlar, yəni əvvəllər, məsəl üçün, metal qapaqlardan, metal keramikalardan daha çox istifadə olunurdu. Sadəcə olaraq, metal keramikaların bir o qədər də estetik olmamağı üzə çıxdı və buna görə də artıq indiki dövrdə biraz da müasirləşdi bu qapaqlar, indi zirkon qapaqlardan düzəldilir. Zirkon qapaqların üstün cəhətləri çoxdur. Sportki ziyanı var mı? Ziyanı yoxdur, heç bir ziyanı yoxdur, əksinə. Yəni, metal qapaqlarla müqayisədə zirkon daha məsləhətlidir. Bəli, diş ətində heç bir qıcıqlanmalar yaratmır, uzun ömürlü olur və daha da estetik olur. Çünki onlarda və metal keramikalarda müqayisədə diş az yonulur. Yəni, əksər hallarda dişin, belə deyim də, sinirini çıxartmağa ehtiyacı olmur. Yəni, bu daha estetik sayılır və daha da ağızda rahatlıq, pasientə rahatlıq yaradan bir qapaq növüdür. Və digər sualı, Azad Gülüş Stomatoloji Klinikasında bildiyim qədər uşaq stomatologiyasına fəaliyyət göstərir və dinləyicimiz dedi 5 yaşındadır Bəli, o uşağı. Bəli, bayaq söylədiyim kimi klinikada komanda şəklində fəaliyyət göstəririk. Yəni, bir həkimimiz müalicə işinə məşğuldur, bir həkimimiz uşaqla məşğuldur, bir həkimimiz ortopedik stomatologiyayla məşğuldur. Uşaqda əvvəlcədən müayinə elib tam dəqiq demək olar. Sadəcə onu demək istəyirəm ki, uşaqlarda bəzən pasientlər düşünür ki, uşaqdır, süd dişidir, burada onsuz da bu diş dəyişiləcək, burada bir kariyes prosesi varsa, çürümə varsa, bunu heç həkimə aparmırlar, düzəltdirməyə çalışmırlar. Bu, yanlış bir düşüncədir. Yəni, sadəcə olaraq süd dişi olsun, daimi diş olsun, burada hər hansı bir kariyes prosesi göründüsə, o düzəlməlidir. Yəni, süd dişində o gedən o kariyes prosesi çəkilməyin vaxtından dişin daha çox dağıdır və dişdə başlar ağrılar əmələ gətirməyə. Bu da uşaqda narahatçılıq yaradır. Ona görə... Müayinə olunub, orada nə bir narahatçılıq varsa, o dəqiqliklə müayinə olunandan sonra düzgün müdaxilə eləmək lazımdır. Əlaqə nömrələrini bir daha xatırladım. Azad Gülüş Müasir Stomatoloji Klinikasının 050-232-32-96 və 055-232-32-96. Məncə, gülüşünüzü və dişlərinizi Azad Gülüş Stomatoloji Mərkəzinə əmanət edin. Qısa bir reklam aramız var, daha sonra yenidən davam edəcək. Bir daha xatırladım, bizim əlaqə nömrəmiz Uldu 803. Əgər stomatoloq, implantoloq Roman Məhərəmova sualınız varsa, elə indi canlı-canlı efirimizə zəng edərək suallarınızı ünvanlaya bilərsiniz. Uldu 803. Reklam. Ən doğru yatırım özünə etdiyin yatırımdır. Dünya maliyyə bazarlarını öyrən, araşdır, ticarət et. Özünə yatırım etməyə InvestAz-la başla. InvestAz. A-dan Z-yə yatırım. Reklam yerləşdirmək üçün 070-245-64-54 Bugün xərci var, daha sağlam dişlərlə gülüşünüzə azadlıq verəcəksiniz. Stomatologiyanın bütün istiqamətlərində ən müasir texnologiya və yüksək peşəkarlığa əsaslanaraq xidmət göstərən Azad Gülüş Stomatoloji Mərkəzinin rəhbəri həkim stomatolog Roman Məhərəmov qonağımızdır. Sualınız varsa, Ulduz 803 nömrəsinə zəng edin. Mən istəyirəm sizə yenidən iRobot haqqında danışdım. iRobot kimdir? Bir daha xatırladım. iRobot bizim dəyərli dostumuz və xanımların əsil rəfiqəsidir. Belə ki, siz artıq o toz buraxan bütün toz soranlardan canınızı qurtaracaqsınız. iRobot toz soranı sizin yerinizə ev işlərini görəcək. Artıq təmizliyə saatlarla vaxt itirməyəcəksiniz və bütün allergi tozlardan xilas olacaqsınız. iRobot toz soranının digər toz soranlardan üstünlükləri ondan ibarətdir ki, birincisi xüsusi nəzarət tələb etmir. Sadəcə application-i yükləyib evdən çıxırıq və biz evə gələndə kimi evimiz tərtəmiz olur. İkincisi, işıq enerjisi sərf olunmur. Yəni, siz artıq işıq puluna xərc eləmirsiniz. Çünki iRobot toz soranı işıq elektrik enerjisi olmadan çalışır. Üçüncüsü isə bizim gözlə görmədiyimiz qırıntıları və allergi tozları öz canına çəkir. iRobot toz soranına şüşəsilən robotu, eyni zamanda döşəməsilən robotu hal-hazırda 20% endirim var. Bu endirimlərini yararlanır.
çünkü Mart'ın sonuna kimi devam edecek. Alaca nömrələri 055 610 0002 051 710 0000. Biz isə stomatologiyadan danışırıq və bugün bizim qonağımız Azad Gülür, Müasir Stomatoloji Klinikasının rəhbəri, stomatoloq və implantoloq Roman Məhrəmovdur. Azad Gülür Klinikası şəhərimizdə yenicə fəaliyyət göstərib, transport çox rahatdır, yeni məkan və bir çox xidmətlər var. Məsələn, dişlərin zoom aparat vasitəsilə ağardılması, estetik plomların qoyulması, vinirlər, qabaqcıl markalı implantların qoyulması, ən önəmlisi estetik breketlər, zirkon dişlər, yəni bütün bu prosedurları Azad Gülüş Müasir Stomatologiya Mərkəzində belə deyək, keçirin deyirik. Niyə görə? Çünki hər bir şey çox peşəkarcasına, eyni zamanda sterildir. Əsas odur ki, klinika təmiz və sterildir. Və əlaqə nömrələrini xatırlatmaq istəyirəm. 052-32-32-96 və 055-232-32-96. Azad Gülüş harada yerləşir? Zivərbəy, Əhməd Bəyov 72, yəni Nizami metrosunun yaxınlığında. İmplantlardan danışırıq. Doktor, bəziləri bu implantı çox ağrılı və uzun bir prosedur kimi düşünür. Yəni, belə deyək, itirilmiş dişin bərpası üçün implant vasitəsilə nə qədər vaxt lazımdır? Ümumiyyətlə, bu ağrılı prosedurdur mu? Bəli, əvvəllər daha çox pasientlər implant əməliyyatından öncə çox düşünürdülər və sonra qərar verirlər, bəzən də qərar verməkdən çəkinirdilər. Çünki məlumatsız idilər. Bəli, indi şükürlər olsun, insanlar kifayət qədər mariflənib. Yəni, biz həkimlərin də borcumuz odur ki, sizin bu kütləvi informasiya vasitələrlə insanları da öz sahəmizdən marifləndirək, məlumatlandıraq. Və sizə onu deyə bilərəm ki, təcrübəmizdə dəfələrlə müşahidə eləmişik ki, bəzən həddindən artıq qorxu ilə yanaşan bu prosesə bir implant edəndən sonra özü-öz istəyi ilə gəlib digər dişlərində implantı əvəz edə bilər. Artıq bu onu demək, ondan xəbər verir ki, bu tam ağrısız və uğurlu bir işdir. Ağrısız olmağından biz tam zəmanət veririk. Çünki istifadə etdiyimiz anestetiklər kifayət qədər, keyləşdirmə gücü kifayət qədərdir. Yəni, heç bir ağrı hiss olunmur. Heç pasientlər düşünür ki, ay narkozla olunsun və yaxud hansısa bir... Bunu biraz bu çətin qəbul edilir. Amma sizə deyim, bəzən diş çəkmələr elə çətin olur. İmplant diş onun yanında hətta çox... Bəli, implant diş çəkimdən daha asan daha və ağrısızdır. Asan. Və çox qısa müddətə. Yəni ki, sümüyün ölçüləri kifayət qədər olanda, yəni ki, pasient narahat olmayanda 10-15 dəqiqə ərzində bir implantı yerləşdirmək olur. Yəni, buna böyük bir vaxt ehtiyac olmur. Yəni, heç də çətin bir proses deyil. İmplant nədir? Yəni, implant əksik olan dişlərin funksiyasını yerinə yetirir və estetikasını bərpa edir. Eyni zamanda çənə sümüyünə yerləşdirən süni diş köküdür, implantın nə olduğunu soruşanlar üçün. Və artıq implant sizin öz dişinizin funksiyasını daşıyacaq. Diskomfort hissi hiss olunmur. Çünki bilirik ki, qapaqlar və körpülər var ki, biz çeynəmə zamanı bəzi, belə deyək, həm orada yediyimiz yeməyin qırıntıları qalır, eyni zamanda qoxu hissi gəlir. Ancaq implant bizim öz təbii diş kökümüz olduğuna görə, diş kökümüzün funksiyasını yerinə yetirdiyinə görə biz özümüzü daha konfortlu hiss edirik. Çünki artıq bizim öz dişimiz kimi olur. Eyni zamanda implant etdirsəniz sizin xərciniz də azalacaq. Çünki digər qapaqlar, körpülər artıq bir neçə müddət sonra yenidən yenisi ilə əvəz etmək lazım olur, ehtiyac olur. Ancaq implanta yaxşı baxsanız, ömür boyu ola bilər. Sizin ola bilər. Doktor, implantı necə baxırlar? Yəni, onun xüsusi bir baxışı varmı? İmplanta baxır çox sadədir. Sadəcə olaraq dişlərini necə qulluq edirlərsə, parçalayırlərsə, yəni təmiz saxlayırlərsə, implantın ətrafında daha sadəcə qulluq eləmək lazımdır. Bəli, bu təmiz saxlayandan sonra, qulluq edəndən sonra və arada bir belə deyim də, yəni çox da vaxtını ayırmasa, heç olmasa 6 aydan bir həkimi müraciət edib, 5 dəqiqəli müraciət edib, yüngül bir baxış keçirəndən sonra yəni xırda bir nəsə bir narahatçılıq da yaranmış olsa, onu yüngül bir müdaxiləni aradan götürmək olur. Və beləliklə, söylədiyim kimi, implantın ömrü 10 illərlə ölçülür, hətta ömürlüyü də ola bilər.
Her civarda sağlam dişlərlə gülüşünüzə azadlıq verəcəksiniz. Stomatologiyanın bütün istiqamətlərində ən müasir texnologiya və yüksək peşəkarlığa əsaslanaraq xidmət göstərən Azad Gülüş Stomatoloji Mərkəzinin rəhbəri həkim stomatoloq Roman Məhərəmov qonağımızdır. Sualınız varsa, Ulduz 803 nömrəsinə zəng edin. Əgər implant eləməyə qərar vermişsinizsə, biz sizə Azad Gülüş müasir stomatologiya klinikası məsləhət görürük. Çünki klinikanın rəhbəri təcrübəli stomatoloq Roman Məhrəmov artıq 10 ildir ki, implantla məşğuldur və əlbəttə ki, işinin peşəkarıdır. Əgər implant edirsinizsə, ömürlük bir diş düzəltdirirsinizsə, yəni ömürlük, bunu əlbəttə ki, peşəkar həkimə elətdirmək, peşəkar implantoloqa elətdirmək lazımdır ki, daha sonra problemlərlə üzləşməyəsiniz. Və əlbəttə ki, doktor zəmanət verir. Çünki siz artıq 6 aydan bir, heç olmasa 6 aydan bir həkim baxışına, nəzarətinə gedirsiniz və heç bir problem olmadığı təqdirdə, yaxşı baxdığınız təqdirdə implant ömür boyu sizinlə bərabər olur. Azad Gülüş Stomatoloji Mərkəzi harda yerləşir? Zivər bəy Əhmədbəyov 72 ünvanında. Əlaqə nömrələri 050 232 32 96 və 055 232 32 96. Bir daha xatırladım, Roman doktorla əlaqə saxlamaq istəyirsinizsə 050 232 32 96 və bugünə özəl olaraq bugün, yəni həm klinikanın açılışına özəl olaraq, həm də bugünə xərci var dinləyicilərinə özəl olaraq implant eləyən hər kəsə diş ağarması eyni zamanda zoom aparatı vasitəsilə diş ağarması ödənişli olaraq, yəni hədiyə olaraq olacaq. Ondur ki, implant eləmək istəyirsinizsə Azad Gülüş Stomatoloji Mərkəzində edin deyirik. Bir də əlaqə nömrələrini xatırladım. 050 232 32 96. Sualınız varsa əlbəttə Ulduz 803 nömrəsinə zəng edə bilərsiniz. İnstagramda sual yazan dinləyicilərimiz var. Belə ki, Kəmalə xanım yazıb ki, anamın 70 yaşı var. 20 il olar ki, protez diş taxır. Sizcə implant eləmək olar? Yəni, gec deyil. Kəmələ xanımı biz də radio vasitəsində salamlayırıq. Allah anasına uzun ömür versin. Əlbəttə olar. Yəni, biz hətta 70 yaş söylədi, səhvləməyiz. Bəli. 70 yaşdan da yüksək yaşda olan insanlara da implant eləmişikdir. Tam uğurludur. Bayaq söylədim ki, əgər səhətində böyük bir problem yoxdursa, sağlamlığı ona imkan verirsə, çənə sümüyündə bir, yəni çənə sümüyün quruluşumu deyim, yəni özünün də gigiyeni yanaşmağı normaldırsa, bizim xoşumuza gəlirsə, yəni qənət bəxşdirsə, təbii tam uğurla eləmək olur. Bayaq söylədiyim kimi, gənc yaşlarda müraciət edənlərdə diş əskiliyi az olur. Onlar sadəcə implant eləməklə qonşu dişləri də qorumuş olur. Amma yaşlı nəsil nümayəndələrin əksəriyyətində, yəni hamının evində nənəsi, babası var, yəni ki, bununla rastlaşır ki, onlar o protezlərlə çox da rahat qidalana bilmir. Bəzən cəmiyyət arasında da rahat danışa bilmir o narahatçılıqlarına görə. Yəni, bu protezin də verdiyi narahatçılığı da implantla aradan götürmək olur. Elə vəziyyətdə iki cür düzəltmək olur. Bəzən protezin heç dəyişməmə şərti ilə az sayda implant qoymanın həmən protezin ağızda kipliyini artırmaq olur. Yəni, ağızda protez tərpəmir. Və yaxud bəzən pasientlər tamamilə protezlərini ləğv edirlər. Bir neçə sayda çənəyə baxış olunandan sonra bir neçə sayda implantlar qoyulur və üzərindən çıxmayan körpəmizdə protez olunur və istədiyi halda gənc yaşlarda necə qidalanıb, necə dişləri onlarda o rahatlıq yaradıb, eyni vəziyyət yaşlı vaxtda da olunur. Bir daha əlaqə nömrələrini xatırladım Azad Gülüş müasir stomatoloji klinikanın. Niyə görə? Çünki siz implant etdirsəniz, hədiyə olaraq zoom aparatı vasitəsilə diş ağarması qazanacaqsınız. Əlaqə nömrələri 050 232 32 96. İnstagramda Həlimə xanım yazıb ki, 5 aylıq hamiləyəm, bir dişim qırılıb, əgər implant etdirsəm problem olarmı? Hal-hazır ki, vəziyyətində implant etmək olmaz. Yəni, hamiləlikdən sonra, müəyyən vaxtdan sonra artıq o vaxtı yəni özü ilə danışıb təyin eləmək olar. O da ki, müəyyən proseslərdən sonra. Doktor, eyni vaxtda neçə diş implant eləmək olar? Eyni, belə deyək, müddətdə? Eyni zamanda? Eyni zamanda, belə deyim də, məsəl üçün, pasient gəlir tam dişsiz vəziyyətdə. Məsələn, 3-4 dənə implant üçün yeri var dişimizdə, boşluq var. Rahatçılığına 3-4 dənə artıq eləmək olar. Bir mərhələdə bir çənədə olan 8 implant, 10 implantı da qoymaq olur. Heç problem yoxdur. Hətta. Ümumiyyətlə, bu belə yaşlı nəsillərdə
çoxsunda yəni most var indi. Çünki körpü. O vaxtı körpü var. O vaxtı çünki implant hələ də bu qədər məşhur və insanlar implantla bu qədər etibar həm də məlumatlı deyildilər. İmplantoloqlar çox yox idi şəhərimizdə. O vaxt əlbəttə ki, bir çox yaşlı nəsil artıq körpü etdirib. O körpünü çıxardıb hamısını implanta əvəz eləmək olar. Olubmu elə bir zaman ki, həmin dişin hansısa bir problem yaşansın və implant eləmək olmasın? O, belə deyək, körpünün yaratdığı bir problem. Dişin kökündən mi deyim və yaxud da diş ətindən mi deyim? Ümumiyyətlə, istər körpünüzdə protezin altında, istər çıxan protezlərin altında zaman keçdikcə sümük ərimələri olur. Sümük ərimə, sümük niyə ərir? Diş olan zaman sümükdə ərimə çox ləng gedir. Demək olar, belə ad verə bilərik ki, ərimir. Rezopsiya gedmir. Amma dişi itirəndən sonra artıq beynə siqnal gedir ki, burada sümük artıq funksiyasını itirib. Sümükdə başlayır ərimələr getmək. İmplantın da bir üstün cəhəti odur ki, implant olunan nahiyyədə sümük əriməsi də ləngir, sümük ərimir. Yəni, vaxt keçəndən sonra həmən şəxslər, məsəl üçün, o çəkilən yerləri uzun müddət düzəltdirməyəndə və yaxud körpü bənzərin protezin altında həmən çəkilən nahiyyə uzun müddət boş qaldığı halda sümük ərimələri olur. Sadəcə olaraq ki, yenə də implant eləmək olur. Yəni, istənilən halda implant eləmək olur. Sadəcə olaraq, implant əməliyyatının biraz üsulları dəyişir. Yəni, əlavə sümük materiallarından istifadə olunur, sümükləşmə işlərindən istifadə olunur və yenidən implant olunur. Yəni, ona görə tövsiyəm odur ki, dinləyicilərə maksimum vaxtında müraciət edin həkimə. Vaxtında nə qədər tez müraciət olunsa, yəni, çənə sümüyün əriməsində qarşısına alınacaq. Və istədiyi ölçüdə də implant qoymaq olar və daha da uğurlu olacaq. Nəinki əlavə xərclər çəkilsin, sümükləşdirilsin. Təbii ki, çıxmaz vəziyyətdə bunlar olunur. Amma vaxtında müraciət olunsa, bunların heç birinə ehtiyac olmayacaq. Hər şeyin xərci var. Bəli, bugün bizim qonağımız Azad Gülüş Müasir Stomatoloji Klinikanın rəhbəri, stomatoloq, eyni zamanda implantoloq Roman Məhərrəmovdur. Azad Gülüş Müasir Stomatoloji Klinika şəhərin mərkəzində yenicə fəaliyyət göstərib, eyni zamanda qeydim ki, transport çox rahatdır. Klinikada göstərilən xidmətlər tam müasir və steril şəraitdə olunur. Əlbəttə, bu Azad Gülüşün iş prinsipidir. Xidmətlər var, xidmətlər bunlardır. Dişlərin zoom aparatı vasitəsilə ağardılması, estetik plomların qoyulması, vinirlər, qabaqcıl markalı implantların qoyulması, estetik breketlər, zirkon dişlər, bütün bunlar Azad Gülüş Müasir Stomatoloji Mərkəzində sizə xidmət göstərir. Eyni zamanda qeyd edim ki, xidmət peşəkar və güləriz komanda ilə göstərilir. Əsas belə deyək, sloqanı Azad Gülüşün Müasir Stomatoloji Klinikası sloqanı budur ki, sizin işin, bizim işimiz sizin təbəssümünüzdür. Yəni onlar sizin gülüşünüzün daha azad olması üçün çalışırlar. Ətraflı məlumat əldə eləmək üçün suallarınız varsa, Roman doktorla əlaqə saxlaya bilərsiniz 050 232 32 96 və 055 232 32 96. Hər reklam sizin xeyrinizə olmur. Bizdəki reklam sizin xeyrinizədir. Və istəyirəm, verilişimizin sonunda bizim informasiya dəstəkçilərimizə təşəkkür edirəm. Ölkənin ən qabaqcıl informasiya mərkəzləri Biqaz, Şov Xəbər, Star Xəbər və Ölkə Xəbərə təşəkkür edirik. İnstagramlı elə indicə bu səhifələrə daxil olun və bütün sahələrdə yeniliklər və ən son xəbərlərdən məlumatlı olun. Xəbəri hamıdan tez və düzgün siz öyrənin. Təşəkkür edirik bizim informasiya dəstəkçilərimiz Biqaz, Şov Xəbər və Ölkə Xəbərə. Və verilişimizin artıq sonuna yaxınlaşır. Əgər sizin sualınız qaldısa doktora o zaman əlaqə nömrəsini xatırladacağım ki, efirdən sonra zəng edərək suallarınızı ünvanlaya bilərsiniz 050 232 32 96 və 055 232 32 96. Doktor, təşəkkür edirik sizə. Bir saat bizimlə oldu, suallarımızı cavablandırdınız. Sonda dinləyicilərə nə məsləhət görürsünüz? Dişlərinlə bağlı təbii ki. Kaş deyirəm, bizim vaxt belə çox sürətli keçir. Yəni danışıqlarımız o qədər maraqlı alındı ki, İnanırsınız, bu bir saat necə gəldi, getdi, hiss eləmədi. Bilmədi, necə keçdi. Kaş kərə vaxt o qədər çox olardı ki, sevə-sevə bu dinləyiciləri biz marifləndirərdi, bildiklərimiz haqqında məlumat verərdi. Amma yenə də əgər bir balaca da olsa, haradasa marifləndirə bildimsə, buna sevinirəm.
Və əlbəttə qarşımızda bizim 10 ildir implantoloq olan Raman Məhərrəmovdur. Sizdən daha yaxşı implantı marifləndirə bilməzdi məncə. Çox sağ olun. Təşəkkür edirəm. Minnətdarım. Sağ olun. Çox sağ olun. Özünüzə yaxşı baxın. Sabah saat 1-2 arası xərci var. Yenidən sizinlə olacaq. Və bir daha qeyd edelim ki, Raman doktora əgər suallarınız varsa 050-232-32-96 və 055-232-32-96 ilə əlaqə saxlaya bilərsiniz. Çünki biz istəyirik ki, sizin görüşünüz hər zaman azad olsun. Sağ olun. Özünüzə yaxşı baxın. Sabah saat 1-2 arası görüşmək ümidilə. Sponsorlar: Bompani mətbəx avadanlıqları və Aerobot toz soranları. Xərci var. 2 dəqiqə. Sözləşmə vaxtı dəyərləşdi. Qapçı